Dekabr, ölüm haqqında düşüncələr. 1 dekabr, təsəvvür edin ki, bugün həyatınızın son günüdür. Heç nəyi təxirə salma, həyatın dəftərinə yazılmış borcuları bağla. Bugünün ömrünün son günü ola biləcəyini dərk edən insanın hər şeyə vaxtı çatır. Seneca, əxlaqi məktublar. Bu nəsihət artıq klişeyə çevrilib. Hər günü ömrünün son günü kimi yaşa. Hamımız eşitmişik, amma bu nəsihətə çox az adam əməl edir. Təbii ki, Seneca bizə bütün qayda qanunları yaddan çıxarmağı, gedib hansısa orgiyada iştirak etməyi məsləhət görmür. Səfərbərliyə alınan əskər daha yaxşı analogiyadır. O, müharibəyə gedir və qayıdıb qayıtmayacağını bilmir. Nə etməlidirsə onu edir. İşlərini qaydaya salır, ata-anasına, həyat yoldaşına, övladlarına onları sevdiyini söyləyir. Vaxtını kiminləsə mübahisə etməyə, hansısa xırda para məsələyə sərf etmir. Səhər çıxıb gedəcək, sağ-salamat evinə qayıtmağı arzulasa da, ölə, yaralana, şikəst ola biləcəyini dərk edir. O, hər şey hazırdır. Gəlin biz də belə yaşayaq. 2 dekabr. Fikir verməyin, sadəcə yavaş-yavaş ölürəm. Ölüm ayağında olan adam kimi danış. Düşün və davran. Mark Avreli, düşüncələr. Sabah xərçəng olduğunu öyrənsən, nə edərsən? Heç sizə belə bir sual veriblərmi? Sualın məqsədi cəmi bir neçə həftə və ya bir neçə ay ömrünüzün qaldığını öyrəndiyiniz zaman həyata necə baxacağınızı düşünməyinizi təmin etməkdir. İnsanı yuxudan ölümcül xəstəlik qədər tez oyandıran başqa bir şey yoxdur. Amma məsələ bundadır ki, hamımızın ölümcül xəstəliyi var. Yazıcı Edmund Wilsonun dediyi kimi, ölüm həmişə düz çıxan pəyamdır. Bütün insanlara ölüm hökmü verilib. Ötüb keçən bir saniyəni belə geri qaytarmaq olmur. Bunu dərk etmək davranışlarınızı, sözlərinizi, fikirlərinizi dəyişdirəcək. Ağır-ağır öldüyünüzü heç vaxt yaddan çıxarmayın. Hamımız ölürük. Bəlkə də bunun belə olmadığını düşünməyə son qoymağın vaxtı çatıb. 3 dekabr. Filosof həyat və ölüm ustasıdır. Fəlsəfə insana mal-mülk vəd etmir. Bu fəlsəfəyə xas deyil. Taxta dülgərin, tunç heykəltaraşın xammalıdır. Yaşama sənətinin xammalı isə insanların həyatıdır. Epiktet, söhbətlər. Fəlsəfə yalnız alimlər və varlılar üçün nəzərdə tutulan boş bir məşğuliyyət deyil. Əksinə, o ən vacib fəaliyyətlərdən biridir. Henry David Thoreau'nun Epiktetdən bir neçə min il sonra dediyi kimi, fəlsəfənin məqsədi həyati məsələləri təkcə nəzəriyyədə yox, həm də təcrübədə həll etməyimizə kömək etməkdir. Cicero'nun belə bir ibarəsi var. Fəlsəfə ilə məşğul olmaq, ölməyin təhərini öyrənməkdir. Siz bu sitatları oxuyub müvafiq düşüncə təmrinlərini əyləncə xatirinə yerinə yetirmirsiniz. Məzkur sitatlar, təmrinlər sizə zövq verə, sizi nəşələndirə bilər. Lakin onların əsas məqsədi həyatınızı düzgün qurmağınıza, yaxşılaşdırmağınıza kömək etməkdir. Hamımızın bir həyatı və bir ölümü var. Buna görə də özümüzü əlində iskənə olan heykəltaraşa bənzətməli, Michelangelo'nun dediyi kimi mərmərdən mələyi çıxarana qədər çalışmalıyıq. Bu çətin vəzifəni bacardığımız qədər yaxşı yerinə yetirməliyik. Bunu bacarmaq üçün öyrəndiklərimizi və bizə bəxş edilən müdrik kəlamları unutmamalıyıq. 4 dekabr. Bunlar sənin deyil. Bir şeyi əlindən almaq mümkündürsə, həmin şey sənin deyil. Epiktet, söhbətlər. Amerikalı yazıcı, bioloq və fermer Daniel O'Brien Cənubi Dakotadakı Buffalo fermasının sahibi olmadığını, ipoteka ödəniş etdiyi müddətcə bankın orada yaşamasına icazə verdiyini deyir. Bu, fermer təsərrüfatının iqtisadi gerçəklikləri haqqında zarafatdır. Lakin torpağın insana aid olmadığına, bizdən və gələcək nəsillərdən daha çox yaşayacağına işarə edir. Mark Avreli yazır. Bizim heç nəyimiz yoxdur, hətta həyatımız belə əmanətdir. Biz nələrəsə malik olmaq üçün çalışıb çabalayırıq, mübarizə aparırıq, lakin malik olduğumuz şeylərdən bir göz qırpımında məhrum ola bilərik. Qəfildən statusumuzu, sağlamlığımızı, gücümüzü, əlaqələrimizi itirə bilərik. Məgər bunlar bizimdir? Bizimdirsə, qismət, fəlakət, ölüm bunları xəbərdarlıq etmədən əlimizdən necə ala bilir? Bizim nəyimiz var? Həyatımız. O isə çox da uzun deyil. 5 dekabr. Sağlam düşüncənin faydaları. Hər gün ölümü, sürgünü və dəhşət saçan digər şeyləri gözünün qabağına gətir. Rəzil düşüncələrin və hədd-sədd bilməyən arzuların əsiri olmamaq üçün.
Epiktet, Enhiridion. Siyasi vəziyyət qəfildən dəyişə, əsas hüquq və azadlıqlarımızdan məhrum ola bilərik. Kim olmağımızdan, hansı işi görməyimizdən asılı olmayaraq, kimsə bizi bir neçə dollardan ötürü öldürə bilər. Gilgamış dastanında yazıldığı kimi, insan qamış gövdəsi kimi sınır. Yaraşıqlı oğlan, gözəl göyçək qız. Ömürlərinin baharında ölümün əsiri olacaqlar. Planlarımızı təkcə ölüm yox, milyonlarla başqa hadisə poza bilər. Bu ehtimallara əhəmiyyət verməyib gününüzü xoş keçirə bilərsiniz. Lakin bunun bədəli haqda da düşünmək lazımdır. 6 dekabr. Damokl qılıncı altında. Ömür əbədi deyil. Nə qədər ki yaşayırsan, nə qədər ki imkanın var, xeyirxah bir insan ol. Mark Avreli, Düşüncələr. Sirakuza hökümdarı Dionisi, Damokl adlı saray əyanının onun şan şöhrətinə həsəd apardığını öyrənir. Dionisi Damokla cəmi bircə gün onu əvəz eləməyi təklif edir. Damokl razılaşır və axşam ziyafətində masanın başında əyləşir. Ancaq o dərhal başının üstündəki bir şeyin hamının diqqətini cəlb etdiyini anlayır. Yuxarı baxır və başının üzərində at qılı ilə tavana bərkidilmiş qılınc görür. Damokla yerindən qalxmağa icazə verilmədiyindən o bütün axşamı boğazından bir tikə keçmədən beləcə oturur. Həmin gecə onun həyatının ən əzablı sınağı olur. Dionisi hər bir zalım hökümdarın həyatının əbədi qorxu və qeyri-müəyyənlik içində keçdiyini vurğulayır. Buna görə də insanı gözləyən təhlükədən danışarkən, onun başına nəyin nə vaxt gələcəyi haqda bir söz demək mümkün olmayanda Damokl qılıncı ifadəsi işlədilir. Doğrusu, bütün insanların başı üzərində belə bir qılınc var. Hər an ölə bilərik. Bu təhdid bizi həm qorxuda, həm də ruhlandıra bilər. Başımızın üzərində qılınc sallanır və narahat olmaq üçün başqa bir səbəb yoxdur. Qılınc başımıza biz rəzil bir iş görəndə də düşə bilər, xeyirxahlıq edəndə də. 7 dekabr. Əlimizdəki kartlar. Təsəvvür elə ki, həyatının sonu gəlib. Ömrünün qalan günlərini təbiətə uyğun yaşa. Təkcə başına gələnləri, taleyin bəxşişlərini sev. Sənin üçün bundan daha münasib bir şey varmı? Mark Avreli, Düşüncələr. Fanilik insanı qorxudur. Biz ölüm barədə düşünmək istəmirik. Çünki bunun depressiyaya səbəb olacağını düşünürük. Lakin bu belə deyil. Ölüm haqda düşünmək bizə aydınlıq bəxş edir. Həyatımıza mənfi yox, müsbət təsir göstərir. Əgər sizə bir həftə ömrünüzün qaldığını desəydilər, həyatınızda nələri dəyişməyə çalışardınız? Ölüb yenidən dirilsəydiniz, düşüncələriniz nə qədər fərqli olardı? Shakespeare'in Fırtına piyesinin qəhrəmanı Prospero deyirdi ki, hər üç fikrimdən biri qəbrim haqdadır. Əgər bizdə də belə olsa, xırda məsələlərə və fikrimizi yayındıran nəsnələrə əhəmiyyət vermərik. Ölüm qorxusunu inkar etmək əvəzinə, bunun bizi kamilləşdirməsinə imkan verməliyik. Elə bugün. 8 dekabr. Hisslərinizdən gizlənməyin. Kədəri aldatmaqdansa ona qalib gəlmək yaxşıdır. Seneca, Helviaya təsəlli. Hamımız yaxınlarımızı itirmişik. Dostlarımızı, iş yoldaşlarımızı, valideynlərimizi. Biz yas saxlayanda xoşniyyət adamlar başımız qarışsın, eynimiz açılsın deyə əllərindən gələn ediblər. Bu əslində düzgün davranış deyil. Bəzi insanlar stoiklərin öz emosiyalarını boğduqlarını düşünürlər. Amma stoisizm fəlsəfəsi bizə emosiyalardan qaçmağı yox, vaxt itirmədən onlarla üzləşməyi, onların öhdəsindən gəlməyi öyrədir. Özümüzü aldatmaq və ya kədər kimi güclü emosiyalardan qaçmaq cəzbedici görünsə də, hadisələrin mahiyyətini dərk etmək lazımdır. Diqqətimizi yayındıran şeylərə baş qoşmaq, yaxın perspektivdə xoşumuza gələ bilər. Ancaq duyğulara fokuslanmaq uzaq perspektivdə daha yaxşıdır. Mənfi emosiyalarla dərhal üzləşməli, hisslərimizi təhlil etməli, məntiqi olub-olmadıqlarını müəyyənləşdirməliyik. Ümidləri, səlahiyyətləri, məğduriyyət duyğusunu qırağa qoyun. Vəziyyətdə pozitiv nələrsə tapmağa çalışın. Lakin ağrınızı yanınızda otuzdurun, onu qəbul edin və həyatın bir parçası olduğunu unutmayın. Ağrıya, kədərə məhz belə qalib gəlirlər. 9 dekabr. Vaxtını yelə verənlər. Heç kəs öz mülkünü kiməsə güzəştə getmir. Vaxt insanın ən dəyərli xəzinəsi deyilmi? Vaxtımızı kimlərəsə güzəştə gedəndə, yelə verəndə nəyə görə narahat olmuruq? Malını kiminləsə bölüşməzsən, amma həyatını rahatlıqla başqalarına əmanət edirsən.
Pulumuzu xərcləyəndə xəsis, zamanımızı xərcləyəndə səxavətli oluruq. Seneca həyatın qısalığı haqqında. Bugün həyatımızda bir çox maneələr var. Telefon zəngləri, elektron məktublar, ziyarətçilər, gözlənilməz hadisələr. Amerikalı ədib Booker T. Washingtonun belə bir ibarəsi var. Heç bir məqsəd güdmədən digər insanların zamanını tükədən insanların sayı təsəvvür edə biləcəyimiz qədər çoxdur. Filosoflar vaxtlarını düşünməyə və özlərini dərk etməyə sərf etməli olduqlarını bilirlər. Buna görə də heç kimin heç nəyin müvafiq sərhədləri keçməsinə, düşüncələrinə nüfuz etməsinə imkan vermirlər. Bir neçə dəqiqə dərindən düşünməyin, istənilən danışıqdan, müzakirədən əhəmiyyətli olduğunu, ömrün necə sürətlə tükəndiyini də bilirlər. Varlı bir insan müflis ola, sonra yenidən varlana bilər. Amma itirilmiş vaxtı heç cür geri qaytarmaq olmaz. 10 noyabr. Özünüzü ucuz tutmayın. Bir günümü belə uğurlamağınıza icazə verə bilmərəm. Bunun üçün götürdüklərinizi tam şəkildə geri qaytarmalısınız. Seneca ruhun dinciliyi haqqında. İnsanlar kredit kartından istifadə edəndə daha çox pul xərcləyirlər. Bankların, şirkətlərin kredit kartlarını davamlı olaraq reklam etməsinin səbəbi budur. Sizin nə qədər çox kredit kartınız varsa, o qədər çox pul xərcləyirsiniz. Ömrümüzün günlərinə pula yanaşdığımız kimi yanaşırıq. Nə qədər yaşayacağımızı bilmirik. Nə vaxtsa öləcəyimizi düşünməmək üçün əlimizdən gələni edirik və vaxtımızı yelə veririk. İnsanlar boynumuza qoyulan vəzifələr vaxtımızı uğurlayır və biz nadir hallarda özümüzdən soruşuruq. Bunun qarşılığı nədir? Mən nə əldə edirəm? Seneca əslində bizə kredit kartlarını qırağa qoyub nağd puldan istifadə etməyi məsləhət görür. Nəsə alarkən dərindən düşünməli olduğumuzu deyir. İnsan alış-veriş etməzdən qabaq özünə bu sualları versə, heç vaxt aldanmaz və uduzmaz. Bu mal verdiyim pula dəyərmi? Bu ədalətli ticarətdirmi?